Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Sizlər üçün yeni sınaq suallarını izah verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Həm miq, həm sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri bizim sınağımızdan yararlana bilərlər. Eyni zamanda həm Miq, həm sertifikasiya imtahanına hazırlaşacaq müəllimlər üçün yeni dərs qruplarımız olacaq. Oktyobrun 2-sinə qədər qeydiyyatdan keçən müəllimlərə 25% endirim olacaq. Ödəniş tərəfindən dərslərimiz Zoom proqramı üzərində canlı olacaq və sınaqların sayı 100-dən çox olacaq. Əvvəlki illərin qəbul sualları, eyni zamanda 2017-2023-cü illərdə miqon sualları, bu günə qədər keçirilmiş bütün sertifikasiya sualları, həm Azərbaycanın Naxçıvan Muxtar Respublikasında, həm Bakı şəhərində və bölgələrdə keçirilmiş sertifikasiya suallarının bütün tipləri işlədiləcək. Siz imtahanda uğur qazanacaqsınız. Keçək suallarımızı. İlk sualımız belədir ki, üç rəqəmli ədədin onluğunu 5 faiz azaldıb, təklik və yüzlüyünü 3 faiz artırdılar. Beş belə ədədin cəmi necə dəyişdi? İlkincə üç rəqəmli ədəd deyirsə yazıram ABC. Onluğunu 5 faiz azaldılar, bunu saxlıyaq hələçi. Təklik və yüzlüyünü 3 faiz artırdılar. Əgər ki 3 rəqəmli ədədi 100 yüz vahidlığını 3 faizə artırıqsa, deməli 300 vahid artmış olur ədəd. Və təkliyini də 3 faizə artırıqsa, olur 303 faiz artmış olur. Amma onluğunu 5 vahid azaldırıqsa, 50 vahid azalmış olur. 303-dən 50-ni çıxırıq. Qalır 253. Azalma olmayacaq burada. Çünki yüzlüyü artırmışıqsa onluğu və təklikləyi azaldıq belə ədədimiz yenə artmış olacaq. 350 253 vahid artmış olur. Artır. Amma bizə deyir 5 belə ədədin. 5 belə ədəd deyirsə təzədən aldığımız nəticəni, yəni 253-ü 53-ü vuracam 5-ə. Bu da bizə verəcək -265 vahid artar. Cavabımız A variantı. 2-ci sualımız. Rəqəmləri müxtəlif 6 2 rəqəmli ədədin ədədi ortası 26-dır. Bu ədədlərdən ən böyüyünün rəqəmləri cəmini tapın. İlk öncə 6-nı vururam 26-ya olur 156. Və iki rəqəmli ədədlərin kiçiklərini yazarıq ki, bizə böyüyünü tapaq. 10 12 üçüncü rəqəmlər müxtəlifdir. 11 götürmürəm. 13, 14 və 15. 1 2 3 4 5-i çıxırıq. Yerdə qalır 92. Ən böyüyü 92-dir. Və 92-nin rəqəmləri cəmi bizə nəçə verəcək? 11 verəcək. Cavabımız olacaq B variantı. Növbəti sualımız 3-cü sualdır. Deyir ki, 1-dən 120-yə qədər ədədlər bərabər olmaqla üç sırada yazıldı. 67 ədədinin altında və üstündə yazılan ədədlərin cəmini tapın. Deməli 120 dənə ədədimiz var. 120-ni bölməliyik 3-ə. Hər sırada 40 ədəd olacaq. Normalda 1-dən 40-a qədər, 41-dən 80-ə qədər, 81-dən 120-yə qədər. Sıramız belədir. 67 deyək ki, bu hissəyə düşür. 67 Bunun həm bu hissəsində, həm də bu hissəsində olan ədədlərin cəmini soruşur. Da 67-ni yox, 67-dən yuxarıda və aşağıda duran ədədlərin cəmini tələb eləyir. Bunu tapmaq üçün 80-dən 67 çıxarıq. 13 vahid bu ədəd 80-dən kiçikdir. Deməli 40-dan da 13-ü çıxacağam. Qalacaq bura neçə? 27. Yuxarıda duran ədəd 27-dir. Aşağıda duran ədəd 120-dən də 13 çıxsaq 107 qalır. Deməli ədədlərimiz hansılardı? 27-dir, bir də 107. Bizdən bunun cəmini tələb elir, bu da verəcək 134. Cavabımız C variantı. Növbət sualımız 4-cü sualdır. 4-cü sualda deyir ki, taxıl sahəsinin uzunluğu 1250 metr. Eni bununla 650 metr azdır. Taxıl sahəsinin hər hektarında 8 sentner məhsul yığılarsa, ümumi ərazidə nə qədər məhsul yığılar? Birincisi taxıl sahəsinin uzunluğu 1250, eni isə 650 metr azdır. O deməkdir ki, 1250-dən 650-ni çıxırıq, qalır 600. İlk öncə sahəni tapacağıq, yəni 1250-ni buracam 600-ə. Bu bizə verəcək 75.000 .750 750.000. Və bunu hektara çevirmək üçün mütləq 10.000-ə 10 bölməliyik. Çünki 1 hektarımız 10.000 metr kvadratdır. Olacaq 75 hektar. Hər hektardan 8 sentner məhsul yığılırsa, buraram 8-ə, eləcə 600 sentner. Amma bizə deyir necə qədər məhsul yub bu sentinerlə verməyibsə, deməli tonla verib bizə. 600-i də 10-a bölməliyəm. Çünki 1 tonumuz 10 sentinerdir. Olacaq 60 ton. Cavabımız D variantı. 5-ci sual. 5-ci sual belədir ki 4x78y2 6 rəqəmli ədəddir. Deyər 100 minliklərə qədər yuvarlaqlaşdıranda 500 min alınar. X + y cəmi 13 olduğu məlumdursa, y-nin böyük qiymətini tapın. Gəlin baxaq. İlk öncə 4 x 7 8 y və 2. Əgər artım verirsə burada, bura biz nə yaza bilərik? 5 6 7 8 9 Çünki 4-ü 5 eləmək üçün mütləq 5-dən yuxarı olmalıdır rəqəmlər. Y-nin yerinə biz 0-dan 1 2 3 4 5 6 7 8 9. İxtiyarımız bunları yaza bilərik. Amma şərhdə bizə nə deyir? Y-n böyük olsun. Deməli, biz x-un yerinə maksimum kiçik 5-i götürə bilərik. Aha, 5-i götürdük. 5-in üstünə y gəlsək 13 verəcək. 13-dən 5 çıxarıq, y-un yerinə biz 8-i yaza bilərik. 8 rəqəmini yaza bilərik. Burda şərti gözləməliyik, çünki 4-ü 5 eləmək üçün mütləq orada artım verən rəqəmlər olmalıdır. Artım verənlərindən də ən kiçini götürməliyik ki, y-ə böyük qiymət verə bilər. Cavabımız olacaq y-i götürə bilərik 8. Növbət sualımız 6-cı sualdır. Deyir ki, A ədədini 20-yə böldükdə nahtaman qismətdə 2 qalıqdırsa, qalıqdırsa 12 alınır. Bu ədədi 5-ə 5-ə böldükdə alınan natamam qismət və qalığının cəmini tapın. İlk öncə adi bölmə əməlində a-nı bölürsən 20-yə. Natamam qismətdə 2-n, qalığıda isə 12 alınır. A ədədini tapmaq üçün 20-ni 2-yə vura çısan 40n + 12 Oldu bizim a ədədimiz. Həmin bu a ədədini biz nəyə bölməliyik? 5-ə bölməliyik. 40-ı 5-ə böləndə 8-in 8-in. Deməli 12-ni 5-ə böləndə 2. Amma qalığımız burada 2 qalır. Natamam qismət 8n + 2-dir. Vədir qismət və qalığının cəmi 8n+2-nin üstünə də 2c alara. Olacaq 8n+4. Cavabımız C variantı. Növbəti sualımız 7-ci sualdır. Kater tayb boyunca iki körpü arasında 18 kilometr məsafəni gedib qaytmaq 35 dəqiqə zaman sərf edir. Katerin axın əksinə üzdüyü vaxt Axın ilə üzlüyə baxdam 5 dəqiqə çoxdur. Çayın axma sürətini tapaq. İlk öncə zamanı tapaq. Çünki burada gedib gəlməyə 35 dəqiqə zaman. Axın ilə getsə x dəqiqə, əksə gedər x + 5-ə. Çünki əksə zaman çox itirəcək və toplamda 35 dəqiqə zaman itirib. 2x + 5 = 35-ə 2x = 30-a, x də bərabərdir 15-ə. 15 və 20. Deməli, axın ilə 15 dəqiqə zaman itirib, axın əksinə 20 dəqiqə. Baxaq indi. Deyir ki, 18 kilometri gedib qayıtmaq 35 dəqiqə zaman itirir. Həm gediş var, həm gəliş. 15 dəqiqəyə 18 kilometr gedirsə, bəs Deməli 60 dəqiqəyə yenə gedər gedəcək. X kilometr. X də bərabərdir 60-ın içərisində 15 4 dənədir. 15-i də 18-də 4-ə vuranda 72 kilometr. Axın ilə sürət 72-dir. Əksə 20 dəqiqə gedib 18-i 60 dəqiqəyə x -i. 60-ı 20-yə böləndə 3, x-i də, yəni 18 də 3-ə vuranda verəcək 54. Bu əks sürətdir, bu da axın ilə sürətdir. İndi necə yazmaq lazımdır? Əgər ki axın ilə və axına əksinə sürətlər varsa, toplayıb 2-yə böləndə kater, çıxıb 2-yə böləndə çay. 72-dən 54-ü çıxırsınız ölürsüz 2 və 18-i də 2-yə böləndə 9 km/saat olur nə? Çayın sürəti. Cavabımız C variantı. Növbəti sualımız 8-ci sualdır. Bidon yağla tam dolu olanda 47 kq, 4/3 hissəsi boş olarsa 14 kqdur. Bidonun Ağırlığı ne çəkiliqramdır? Bidon üzərinə gəl yağ bərabərdir 47. Bidon üzərinə gəl 4/3 hissəsi boşdusa 1/4 hissəsi dolub bərabərdir 14. Bidondan bidonu çıxırıq və bidonlar gedir. Yağ da 4/4-dür. 4/4-dən 1/4 çıxanda 4/4 3 yağ qalır. 47-dən də 14-ü çıxanda 33 qalır. Yağ özü bərabərdir. 33-ü 3-ə bölürsən 11, 4-ə vurursan 44 kq. Yəni normalda yağ özü nə qədərdi? 44 kq-dır. Bəs bidonla birlikdə nə qədərdi? 47. 47-dən də 44-ü çıxırsan 3 kq qalır. Deməli bizdən boş bidonun ağırlığını soruşur. Cavabımız C variantı. Növbəti sualımız 9-cu sualdır. İki ədədin cəmi 427-yə bərabərdir. Bu ədədlərdən biri 9 rəqəmi ilə qotarır. Əgər bu rəqəmi pozsaq, ikinci ədəd alınar. Bu ədədlərin fərqini tapın. Yəni a b 9 9-u silsəm a b qalacaq və cəm nəçə olacaq? 427. İndi baxaq. 9-un üstünə b-i gəlib 7 yazılıb. Deməli, 9-un üstünə biz neçə gəlsək 7 verər? 9-un üstünə 8 gəlsəcək 17 verə, 1-i saxlayırıq. 8-in üzərinə 1 gəlirik, 9. 9-un üzərinə neçə gəlsə 2 verəcə bizə. 9-un üzərinə də biz 3 gəlsək 12 verməlidir. Deməli B-nin qiyməti oldu 8. A-nın qiyməti nəçə olacaq? 3. Çünki 8-in üstünə 3 gəlir, 11, 1 də burdan qalan 1, 12. 2 yazırıq, 1 yadda. 3-ün üstünə 1, 4. 427. Normalda cavabımız necədir? 389 1 də 38-dir. Çünki 9 sildim, yerdə qaldı 38. Toplasaq 427, çıxsaq görək nəcə verəcək. 350 bir verir. Cavabımız D variantı. Növbət sualımız 10-cu sualdır. A - 13, B - 10, C - 7 bərabərdirlər. A, B və C ədədləri üçün aşağıdakılardan hansı doğrudur? Əgər çıxma əməli varsa, böyük olan böyük, kiçik olan kiçikdir. Burda qayda olaraq belədir. Və yaxud siz özünüz həll eləmək istəyirsinizsə, bunu özünüzdən bir ədəd qoyaraq həll eləyə bilərsiz. Hamsına 1 qoysaq, bura olacaq 14, bura olacaq 11, c - 7 = bərabərsi bu da olacaq 8. Yəni normalda c küçükdür c < b-dən, b də < a-dan. Bu variant və yaxud a > b-dən, b də > c-dən. Cavabımız e variantı. Növbəti sualımız 11-ci sualdır. Bir mağazaya eyni ağırlıqda olmaqla 16 yeşik alma və 12 yeşik heyva gətirdilər. Alma yeşiklərinin ağırlığı Heyva yeşiklərinin ağırlığından 48 kq çox olarsa, heyva yeşiklərinin cəmi kütləsi nə qədərdir? Alma 16 yeşikdir, heyva 12 yeşik. Biz 16-dan 12-ni çıxırıq, 4 yeşik arasında fərqi var. Və həmin ağırlıq 48 kq-dır. 48 / 4 bərabərdir 12 kq. Hər bir yeşiyin içərisində kq 12-dir və 12-ni də vururuq 12. Niyə? Çünki heyvanı soruşur. O olacaq 144 kq. Cavabımız C variantı. Növbəti sualımız 12-ci sualdır. Düzbucaqlı üçbucanın məlum olmayan 1-ci Bucağa məlum bucağının 1/3 hissəsindən 15 dərəcə artıqdır. Məlum olmayan ikinci bucağın üç bucağın daxili bucaqlarının cəminə nisbətini kəsrlə ifadə edin. Deməli, düzbucaqlı üçbucaq çəkirəm. Məlumdur bura 90 dərəcə. Deyir ki, məlum bucağın 1/3 hissəsi 90 dərəcənin 1/3-i 30 dərəcə və +15 dərəcə. Əgər ki bura 90-dırsa 90-dırsa bura olur 45 dərəcə. Bura 45 olandan sonra daxili bucaqlar 180-dir. 180 məlum olmayan bucağı da 45 dərəcəlidir. Bu zaman bizə deyir ki, nisbəti məlum olmayan 45 dərəcədir. Daxili bucaqlar 180 dərəcədir bubucağın bubucağına nisbəti də olacaq 1/4. Yəni 180-i 45-ə bölsək 1/4 o olacaq. Cavabımız D variantı. Növbət sualımız 13-cü sualdır. 61 61 < 3x + 4 < 121-də. Bərabərsizlikində x-in aldığı ən böyük və ən kiçik natural qiymətinin cəminin yarısını tapın. Gəlin baxaq. İlkincə bu misalı həll edirik. Sonra cəminin yarısına baxarıq. 61-dən 4-ü çıxmalıyıq. Qalacaq 57. Kiçikdir 3x-dan, o da kiçikdir 121-dən 4 çıxanda 117. Hər tərəfi 3-ə bölsə, bu 19 < 3x e, x gedir artıq. < x və 117-ni də 3-ə böləndə 39. Bunların ən böyük, yəni x-in yerinə 19-dan böyük 20-ni yaza bilərəm. Çünki şərtimizi ödəyən ən kiçiyi də 20dir. Üzərinə gəl 39-dan əvvəl 38-i yaza bilərik. Cəmi 58 elir. Və 58-i böləcək 2-yə 58 bölünsün 2. 5-in içərisində 2 dəfə, 18-in içərisində Deməli 9.29 bizə lazım olan cavab 29. Növbət sualımız 14-cü sualdır. 14-cü sualda nə deyir bizə? 8d 6 sm üzərinə gəl 5d 3 kq bərabərdir 4d 1 sm sual işarəsi. Deməli sual işarəsini axtarmalıyıq. Bu bərabərlik bu bərabərliyə bərabər olmalıdır. İlk öncə buranı hesablayaq. 8/6 sentin o deməkdir ki, 100-ün 8/6 hissəsini tapırıq. 75 kq. Və 5/3 kq o deməkdir ki, 1000-ün 5/3-ünü tapırıq. 1000-i 5-ə böləndə 200, 3-ə vuranda 600. O deməkdir ki, 75 kq 600 qram bərabərdir 1/4 sentinə. 100-ün 4-də biri 25 kq-dır. 25 kq. Bizə nə lazımdır? Burdakı sual işarəsi. 75-dən 20-ni çıxanda 50 kq qalır və 600 də burdadır. Amma baxırıq cavab variantında fərqli qrama çevrilmə var. Qrama çevrilmə varsa 50-ni vuraraq mina. Çünki 1 kq 1000 qramdır və üzərinə də 600 gələrik. Bu da bizə verəcək 50.600 qram. Cavabımız 50.600 qram olacaq. Cavabımız C variantı. Növbəti sualımız 15-ci sualdır. Düzbucağın uzunluğu 12x+21 santimetr, perimetri isə 464 santimetrdir. Bu düzbucağın uzunluğu ilə eninin fərqi 2 santimetr olduğunu bilərək eninin rəqəmləri cəmini tapın. Əslində rahat bir sualdır. Düzbucağın uzunluğu var. 12x+21 Fərqi 2dirsə, 12x+21-dən 2-ni çıxaram, qalacaq 12x+19. N var, uzunluğu var. Çünki 12x+21-dən 12x+19 çıxanda fərqi 2 verəcək. Aha, indi toplayaq. 12x+21 üzərinə 12x+19 vurulsun 2 = 464. Toplasaq 24x + 40 = 200 e, 464-ü 2-yə böləndə 232. 232-dən də 40-ı çıxsaq 24x = 192-yə. x özü = 8-ə. x-i tapdıq 8 apararıq n də. Yəni 12x + 19-un yerində yazarıq. O zaman 8-i vurarıq 12-yə, üzərinə də 19 gələrik. Bu da bizə verəcək cavabımız olacaq. 96-nın üzərinə 19 gəlsək 115 verir. Yəni 12-ni vurduq 8-i, üzərinə 19 gəldik. 115 verdik. 1 + 1 + 5 bizə verəcək 7. Cavabımız A variantı. Növbət sualımız 16-cı sualdır. Şirvandən 13:00-da sürəti 70 km/saat olan Matasklet yola düşür. Ondan 2 saat sonra həmin istiqamətdə sürəti 90 km/saat olan miniç avtomobili yola düşdü. Miniç avtomobili saat neçədə Matarskletse çatar? İlk öncə 1300-ü qoyuruq bir kənara. 70-lə gedən 2 saat yolda olub 140 gedib. Eyni istiqamətdədir. 140 gedəndən sonra artıq digər maşın, yəni birinin sürəti V1 70 V2 90 Eyni istiqamətdə olduqlarına görə 90-dan çıxıram 70-i, fərq olur 20. Məsafəni sürətlər fərqinə bölürəm, 140/20. Böl Bizə verir 7 saat. 7 saat 13:00 üzərinə 2:00 üzərinə 7:00 Cavabımız 22 0 0. Cavab C variantı. Nöbet sualımız 17-dir. Bərabər yan loş üçbucaq quracağı 3n+1, yan tərəfi isə 4n olarsa, bu üçbucağın perimetrini tapın. Oturacaq 3n+1. Bura 4n-düsə, burada 4n olmalıdı. Və perimetri nəyə bərabərdir? 2a + b-yə. 4 + 4n + 4n + 3n + 1-ə. Toplamda cavabımız 8 + 3 11n + 1. -i. Cavab B variant, A variantı. Növbət sualımız 18-ci sualdır. Nigar pulunun 8/3 hissəsini ev xərclərinə, qalan pulunun 2/5 hissəsini yol xərclərinə verdi. Nigar yol xərclərinə 240 manat pul vermişsə, əvvəlcə nə qədər pulu var idi? Bu adam 8/3 manatın xərcləyibsə 8.5 manatı qalıb. Bunun da 5-də 2-sini yoluna veribsə, 5-də 2-sini yoluna veribsə, yəni yol xərcinə verdi 240-dır. Bunla bu gedir, qalır 8-də e, deməli qalır 8-də 2. 8-də 2 hissəsi 240 olan ədədi tapırsan. 242-yə bölürsən 120 8-ə vurulsan 960 manat. Ümumi məbləğ lazım idi bizə. Bu da olacaq 960 manat. Növbəti sualımız tənliklərə aid olan bir sualdır. Tənliyi həll edin və x-in rəqəmləri cəmini tapın. Deyir ki, 198 - 64 / 8 * 17 - x = 194. Biz ilk öncə 198-dən 194-ü çıxırıq, arada qalır 4. Yəni 64 böl 8 vur 17 - x cavabınız oldu 4. 64-ü 4-ə böləcəksən, 8 vurulsun. 17 - x = 16-ya. Və burdan 16-nı 8-ə böləcəksən. 17x - 17 - x, x = 2-yə. x də bərabər 17-dən neçə çıxsa 2 qalır? Yəni 17-dən 2-ni çıxırıq 15. Onun da rəqəmləri cəmi 1+ 5 cavabımız olacaq 6. Cavab B variantı. Növbəti sualımız 20-ci sualdır. Deməli, Əli və Rəsulun yaşları nisbəti 4/2 nisbətindədir. Rəsul Əli yaşında olanda Əlinin 36 yaşı olar. Əlinin indi neçə yaşı var? Əli var də Rəsul var. Əgər Rəsul 50 yaşında olursa, deməli Əli böyükdür, Rəsul kiçikdir. Biri 4x-dir, biri 2x-dir. Əli ə, deməli Rəsul 50 yaşında olandır. Rəsul 4x yaşda olanda burdan bura 2x qədər artıbsa, Əli də 2x qədər artacaq, olacaq 6x. İndi baxaq. Əlinin deyir ki, burdakı yaşı 36-dır. 6x = 36 x də bərabərdir 6. Əlinin indiki yaşına 4x demişdimsə, 4-ü bura da 6-ya 24 deyər. Bizə indiki yaş lazım idi. Cavabımız olacaq C variantı.